الحلقات تحفظني بآيات من القرآن، هي الحلقات تملأني بحب المصطفى العدنان، هي الحلقات تحفظني بآيات من القرآن، هي الحلقات تملأني. أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم. الفتح سورة 29 ayedir. Göylerdeki ve yerdeki ordular Allah'ın ihtiyarındadır. Allah her şeyi bilendir, hikmet sahibidir. Cihad emri ona göredir ki, Allah mümin kişileri ve kadınları ebedi kalacakları, altından çaylar akan cennetlere dahil etsin ve onların günahlarının üstünü örtsün. Bu Allah dergahında büyük kurtuluştur. Cihad emri hem de ona göredir ki, Allah onun baresinde bedcuman olan münafik kişi ve kadınları, müşrik kişi ve kadınları əzaba düçar etsin. Onların bədniyyətliyi öz başlarında çatlasın. Allah'ın onlara qəzəbi tutmuş və onlara lənət etmişdir. Cəhənnəmi onlar üçün hazırlamışdır. Ora necə də pis məskəndir. Göylərdəki və yerdəki ordular Allah'ın ixtiyarındadır. Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. Həqiqətən biz səni bir şahid, bir müjdəçi və qorxudan bir peyğəmbər olaraq göndərdik ki, siz insanlar Allah'a və onun rəsuluna iman gətirəsiniz. Peyğəmbərə yardım edəsiniz. Onu böyük sayıb ehtiramını saxlayasınız və Allahı səhər axşam təqdis edib şəninə təriflər deyəsiniz. Sənə beyyət edənlər şübhəsiz ki Allaha beyyət etmiş olurlar. Allahın əli onların əllərinin üstündədir. Kim beyyəti pozsa, ancaq öz əleyhinə pozmuş olar. Kim Allahla etdiyi əhdi yerinə yetirsə, Allah ona böyük mükafat verər. Geri qalan bədəvə rəblər sənə deyəcəklər, mal dövlətimiz və ailələrimiz başımızı qatdı. Allahdan bizim bağışlanmağımızı dilə. Onlar ürəklərində olmayanı dilləri ilə deyirlər. De, əgər Allah sizə bir zərər, yaxud bir xeyir vermək istəsə, bu işdə Allaha bir şeylə kim mani ola bilər? Bəli, Allah sizin nə etdiyinizdən xəbərdardır. Yoxsa siz elə güman edirsiniz ki, Peyğəmbər və möminlər bir daha öz ailələrinə qayıtmayacaqlar. Bu sizin ürəyinizə xoş gəlmiş və siz pis fikrə düşmüşdünüz və siz məhvə düçar edilmiş bir qövm oldunuz. Hər kəs Allaha və onun Peyğəmbərinə iman gətirməsə, bilsin ki, biz kafirlər üçün cəhənnəm odu hazırlamışıq. Göylərin və yerin hökmü Allahın əlindədir. O, istədiyini bağışlayar, istədiyinə də əzab verər. Allah bağışlayandır, rəhmedəndir. Siz qənimət əldə etmək üçün getdiyiniz zaman, səfərdən geri qalanlar deyəcəklər, qoyun biz də sizin arxanızca gələk. Onlar Allahın sözünü dəyişdirmək istəyirlər. De, siz əsla bizim arxamızca gəlməyəcəksiniz. Allah əvvəldən belə buyurmuşdur. Onlar deyəcəklər, xeyr, siz bizə paxıllıq edirsiniz. Xeyr, onlar özləri çox az qanan kimsələrdir. Səfərdən geri qalan bədəvə rəblərə de, siz bir müddətdən sonra çox güclü bir qövmlə vuruşmağa çağırılacaqsınız. Siz onlarla vuruşacaqsınız, ya da onlar dönüb müsəlman olacaqlar. Əgər itayət etsəniz, Allah sizə gözəl bir mükafat verər. Yox, əgər əvvəldə olduğu kimi üz çevirsəniz, sizə ağrılı-acılı bir əzab verər. Kora günah gəlməz, topalaş ilə günah gəlməz, bir də xəstəyə günah gəlməz. Kim Allaha və Peyğəmbərinə itayət etsə, Allah onu altından çaylar axan cənnətlərə daxil edər. Kim üz döndərsə, onu şiddətli bir əzaba düçar edər. And olsun ki, ağac altında sənə beyyət etdikləri zaman, Allah möminlərdən razı oldu. Onların ürəklərində olanı bildi. Onlara arxayınlıq göndərdi və onları yaxın gələcəkdə qazanılacaq bir qələbə ilə mükafatlandırdı. Həm də ələ keçirəcəkləri çoxlu qənimətlərə nail etdi. Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. Allah sizə çox-çox qənimətlər vəd buyurmuşdur. Siz onları əldə edəcəksiniz. Bunu isə sizə tezliklə verdi. Möminlərə işarə olsun və sizi doğru yola çıxartsın deyə insanların sizə qarşı uzanmış əllərini kəsdi. Hələ əldə edə bilmədiyiniz başqa qənimətlər də vəd buyurmuşdur. Allah onları öz elmi ilə ehtiva etmişdir. Allah hər şeyə qadirdir. Əgər o kafirlər sizinlə döyüşə girişsəydilər, mütləq arxa çevirib qaçacaq. Özlərinə nə dost, nə də havadar tapacaqdılar. Allahın əvvəldən qoyduğu qayda qanun belədir. Sən Allahın qayda qanununda heç vaxt bir dəyişiklik görə bilməzsən. Sizi onlara qalib etdikdən sonra, Məkkə vadisində onların əlini sizdən, sizin də əlinizi onlardan çəkən odur. Allah sizin nə etdiklərinizi görəndir.
küfredenler de, sizin Mescid-ül Haram'a dahil olmağınıza maneçilik törədənlər de, kurbanlıkları öz yerine gidip çatmağa koymayanlar da məhz onlardır. Eğer Məkkədə tanımadığınız mümin kişi ve kadınları bilmeden ayak altına alıp ezmek ve bundan dolayı size günah gelme ihtimali olmasaydı, Allah Məkkəyə girməyinizə izin verərdi. Amma Allah istediğini öz mərhəmətinə qovuşdursun deyə izin vermədi. Eğer onlar bir-birindən seçilib ayrılmış olsaydılar, biz onlardan kafir olanları şiddetli bir əzaba düçar edərdik. Kafirler öz ürəklərində cahiliyyət təkəbbürü təəssübünə qapıldıqları zaman, Allah peyğəmbərinə və möminlərə öz dərgahından arxayınlıq göndərmiş və onlara təqva kəlməsini xas etmişdi. Onların bu sözə daha çox haqqı var idi və ona layiq idilər. Allah hər şeyi biləndir. And olsun ki, Allah Teala öz peyğəmbərinin rüyasının Çin olduğunu təsdiq etdi. Siz inşallah əminəmanlıqla başınızı qırxdırmış, qısaltmış halda və qorxmadan Məscid-ül Hərama daxil olacaqsınız. Allah sizin bilmədiklərinizi bilir. O, bundan əlavə sizə tezliklə bir qələbə də bəxş edəcəkdir. Onu bütün dinlərdən üstün etmək üçün öz peyğəmbərini hidayət və haqq dininə göndərən odur. Allahın şahid olması kifayət edər. Muhammed Allah'ın peygamberidir. Onunla birlikte olanlar kafirlere karşı sert, birbirine ise merhametlidiler. Sen onları rükû eden, secdeye kapanan, Allah'tan riza ve lütf dileyen görersen, onların elameti üzerinde olan secde izidir. Bu onların Tövrat'taki vesvidir. İncil'de ise onlar ele bir ekine benzedilirler ki, o artık cücertisini yüze çıkarmış, onu besleyip cana, kuvvete getirmiş. O da möhkəmlənib gövdəsi üstünə qalxaraq, əkinçiləri heyran qoymuşdur. Allahın bu təşbihi kafirləri qəzəbləndirmək üçündür. Onlardan iman gətirib yaxşı əməllər edənlərə Allah məğfirət və böyük mükafat vəd buyurmuşdur.